Aleykumussalam və rəhmətullahı və bərəkətuhu. Qardaş soruşur ki, hədis var. Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, İslam qərib olaraq başladı, qərib olaraq da qayidacaq. O isə müjdə olsun qəriblərə. Qardaş deyir ki, bu hədis haqqında ə, məlumat verərdiniz. Ke bu hadisdə hansı faydalar var və bu hadis nələrə dəlalet edir? Allaha sığınaraq deyirəm ki, Bismillah, elhamdülillah və səllatu və səlamu alə rasulillah amma ba'd. O hadis ki, zikr elədim, Peyğəmbər sallallahu alayhi və səlləm buyurur: İsla, İslam qərib olaraq başladı, qərib olaraq da qaydacaq. O isə müjdələr olsun qəriblərə. bu hadis bu hadis sahih hadistir. E, Birçok hadis alimleri rivayet etmiştir. Birçok sahabelerden. Hadisi e, Bede el islamu gariben ve seyaudu gariben kema bede fe lil guraba lefziyle hansı ki sen zikir İmam Muslim sahih kitabında rivayet etmiştir. Abuhureyra radiyallahu anhu'dan. Hədisin rəqəmi isə 145 nömrəli hədisdir. Və tək imam Muslim deyil, həmçinin hədisin müxtəlif rivayətlərlə, müxtəlif əlavələrlə və müxtəlif az bir fərqi olmaqla və eyni mənanı daşıyan ləfzlərlə başqa ə, hədis alimləri də elm adamları da rivayət etmişdir. Onlardan ə, həmçinin İmam Əhməd ibn Həmbəl həmçinin Əbu Ya'la, həmçinin İmamu Tirmizi, həmçinin İmam İbn Mace və həmçinin İmam ad-Dərmi və həmçinin İmam el-Bəzzar, Təbərani və İbn Əbi Şeybə və başqaları bu hədisi rivayet etmişdir. Hədisin ravilərinə gəldikdə isə, yəni sahabelərdən rivayet el el eləyənlərə gəldikdə isə bir çox sahabelər rivayet etmişdir. Yadımda qalanlardan Əbu Hüreyrə rəziyallahu anhu Həmçinin Sa'd ibn Abi Waqqas, həmçinin Anas ibn Malik, həmçinin Sa'li ibn Sa'd es-Sa'idi, həmçinin ibn Abbas və Abdullah ibn Mesud və başqaları sahabelərdən həmçinin bu hədisi rivayet etmişdir. Hədis çox məşhur hədisdir. Özündə böyük mənalar əhatə edən, böyük faydalar və bizə İslamın əvvəllərini xatırladan ən əhəmiyyətli hədislərdən biridir. Hədisin mənasına gəldikdə isə Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki: "İslam qərib olaraq gəldi." Qərib nə deməkdir, qardaşlar? Qərib ölkəsindən, vətənindən, millətindən uzaq qalmış, uzaq yerdə olan bir insana qərib deyirlər. Yəni bir insan vətənindən uzaq bir yerdə, millətindən bir yerdə, başqa bir ölkədə, başqa bir millətin arasında qərib sayılır. Çünki onu orada tanıyan, onun xasiyyətini bilən, ona alışan adam özün sərbəst aparmağı bunların heç biri orada olmur və yaxud da nisbətən ölkəsinə və millətinin arasında olmağının nisbətən e, çox az olur. Çox az olur. Ona görə İslam ilk öncə belə başlamışdı. İmansız insanların arasında, küfr dolu insanların arasında İslamın əleyhinə Allah'a inanmağın ə alə hünə olan insanların arasında inananlar qərib kimi idi. Onlara qərib kimi baxırlardı. Qıraqdan gəlmiş sanki onlardan biri değildi kimi baxırlardı insanlar. Və ona görə İslamın əvvəlində ilk Rəsulullah sallallahu əleyhi və sallama iman edənlər az olduğuna görə onlar nisbətən küfr, şirkəhlinin arasında, qeyr-dindərlərin arasında qərib sayılırlardı. Baxmayaraq ki, o öz ölkələrində idi, öz millətinin arasında idi. Lakin inancdarı fərqli olduğuna görə onların arasında qərib sayılırlardı. Peyğəmbər sallallahu alayhi və sallamın e, ilk peyğəmbərliyi dövründə hal bu idi. Sahabələrdən az bir hissə İslamı qəbul etmişdi və onlar məhkəm müşriklərinin arasında çox qərib sayılırlardı. Və bu uzun bir müddət davam elədi. 1-ci hicrət baş verdi, 2-ci hicrət baş verdi. Sahabələrdən sonra Muhammad sallallahu alayhi və sallam özü hicrət elədi Mədinəyə. Və sonra peyğəmbər sallallahu alayhi və sallamın e, e, dəvətindən sonra insanlara Allahu Teala-nın göndərdiyi mesajını, risaləsini, şəriətini, vəhyini çatdırdıqdan sonra insanlar İslam dininə dəstə-dəstə, e, toplum-toplum, qrup-qrup daxil olmağa başladılar. Necə ki Hansı ki Peygamber Sallallahu Aleyhi ve Sellem'in ömrünün ahırında Nasr Suresi nazil olur. İza ca nasrullahi vel fetih ve ra'aytan nas yedhuluna fi dinillahi afwaca. Ve ra'aytan nas yedhuluna fi dinillahi afwaca. Yani sen gördün ki insanlar İslam'a deste deste, grup grup dahil oldular. Ve sonra şeriat tamamlanır Muhammed Sallallahu Aleyhi ve Sellem Allahın ona muahkəl el etdiyi bu dini tamamlayır və müsəlmanlar qəriblikdən izzət dövrünə gəlirlər, müsəlmanlar qürbətdən vətən və dövlət halına gəlirlər və güc, qüvvə müsəlmanların əlində olur və bu uzun müddət e, davam eləyir qardaşlar. Ta müsəlmanların arasında ixtilaf, müsəlmanların arasında parçalanma, müsəlmanların arasında bir-birinə üz çevirmə baş verənə kimi Və o günki artıq müsəlmanlar ixtilaf elədi. Müsəlmanlar parçalandı, hizblərə və qruplara bölündü və İslamdan uzaq olan qəribə əqidələr peyda oldu və bunun təmsilçiləri və şəxsiyyətləri ortaya gəldi. Müsəlmanlar ixtilaf və parçalanma səbəbi ilə nənədlər, zəiflərdilər, heybətləri getdi, hörmətləri itdi və belə olduqdan sonra da başladılar sayları çox olmaqlarına baxmayaraq e, yəni qərib kimi yaşamğa hansılar ki dünyaya və bu parçalanmalara və bu e, heybətsizliyə e, uğramadılar. Deməli el məhlinin bir çoxu deyir ki, burada hansı ki parçalanmaq baş verdi, izzətdən sonrakı parçalanmaq, ondan sonrakı qürbət o mənanədədir ki, yəni müsəlmanların sayı az olmayacaq say olaraq. Sadəcə müsəlmanların içində, İslam əhlinin içində elə bir vəziyyət olacaq ki, gerçək bu dini yaşayan insanlar elə başqaları tərəfindən qərib kimi görünəcək. Və bu gün bu hal qardaşlar, bu durumdan yəni takvalı insanların, imanlı insanların gerçəkdən bu şəriəti Allah istəyən kimi yaşayan insanların bugünkü gündəki halları bu olaydan uzaq deyil. Bu gün baxırsan bir insan məsələ İslam hökumətində yaşayıram deyir. İslam hökumətində yaşayır. Və ətrafında hər kəs deyir ki, biz də müsəlmanıq. Amma bu bu insan baxsan ki, sünnə üzrə yaşayır. Bu insan görsən ki, din üzrə yaşayır. Bu insan görsən ki, həyatını Allahın şəriətinə uyğun şəkildə yaşamağa çalışır. Namazı yerində, orucu yerində, zəkatı yerində, gözünü haramlardan çəkir qəlbinı saflaşdırır və ona aid olmayan məsələlərdən uzaq olur. Özünü və ailəsini din üzrə tərbiyə eləyir. Baxırsan ki, o özünə müsəlmanam deyənlər, biz də müsəlmanlıq deyənlər, o insana elə qərib baxırlar ki, sanki odur ə, yanlış yolda olan, sanki odur xurafiy yolda olan bulardır haqq. Halbuki elə deyil qardaşlar, halbuki elə deyil. Bu gün zahir və daxili mültezim olan, yəni zah zahiri və daxili İslam gərəkli olan şəxsiyyətlər bu gün çevrələrinin içində qəriblər kimi görsənir. Hər kəs onlara qərib, sanki baxmayaraq ki, eyni qanddan, eyni millət, eyni candandılar, lakin belə adamlar ona bir qərib qıraxdan gəlmiş, qəribə bir insanlar kimi baxır. Və bu da təbii ki, subhanallah insanı üz insanı üzən, insanı narahat edən amillərdən biridir. Eee, hədisdə gəlir ki, və İslam qərib olaraq qaydacaq. El-Məhli deyir ki, qərib olaraq qaydacaq odur ki, bunun 2 mənası var. Bu belə olacaq ki, yəni yer üzündə fitnə fəsad çox olacaq. Müslümanlar bir-bir ixtilaf edib parçalanandan sonra hamısı düşəcəklər bu parçalananların dünyanın arxasına. Və onlardan əvvəlki ümmətlər bu dünyanı əldə etmək üçün yarışdıqları kimi onlar da yarışacaqlar və Allahu Teala onlardan öncəklər hələk edilən kimi bunları da hələk eləyəcək. Yəni bu gün bu da qərib dil qardaşlar. Əvvəllər səhabələr, təbəinlər, sələf-üs-sālihlər en üstə yarışırlardı. Dini məsələlərin üstündə yarışırlardı. Kim çox zəkat verir, kim çox sədaqə verir, kim çox namaz qılır, kim çox zikr eləyir, kim çox el məzbərləyir, kim çox dəvət eləyir. Bu dinə xidmətlə məhdə yarışırlardı sələflər. Amma indi biraz fərqlidir. Hər kəs olmasa da əksəriyyət belədir. Fulanın maşını var, mənim maşınım niyə yoxdur? Fulan özünə ev tikdi, mənim evim yoxdur. Fulan belə paltar yeyir, bulan belə geyinir. Fulanın həyatı belədir, bulanın həyatı belədir. Fulan vəzifədədir, mənim niyə vəzifəm yoxdur? Fulanın belə baxın insanlaram bu gün, subhanallahi azim, subhanallahi azim. İnsanların bu gün yarışdıqları bu şeylərdir. Və belə olduqdan sonra da İslam düşmənləri, ə, yaxşı dərk eləyir ki, elə bununla da müsəlmanların yəni ki zillətə və həzimətə və yaxud da müsəlmanları e, başarsızlıq başarsızlığa uğratmaq mümkündür. Və ona görə hal belə olduqdan sonra insanlar dünya üçün e, bir-birlərinə yarışdıqdan sonra ortada həsədkarlıq, ortada paxıllıq, ondan sonrasında da bir-birlərlən üz çevirmək və bir-birin arxaları ilə danışmaq, e, lorojada səpir-birlərinin torbalarını tikmək və ümmətin halı belə olduqda da fəsad yayılmış olur və belə bir dövrdə də Gerçəkən bu fitnələrdən uzaq qalıb dinini, imanını artıran insanlar da o toplumun içində qərib olaraq tanınacaqlar. Yəni qərib olaraq qayıdacaq e, mənasının təfsirlərindən biri də budur ki, o gün İslam əhli az olmayacaq, lakin İslamı ya olduğu şəkildə yaşayanlar az olacaq və onlar öz çevrələrinin iç içində qərib olaraq e, tanınacaqlar və ya hoxda elə görsənəcəklər. Və Peyğəmbər sallallahu alayhi və sallam buyurdu: "Fətuba lil-ğuraba." Oysa müjdələr olsun qəriblərə. Oysa müjdələr olsun qəriblərə. Müjdə qardaşlar, eee, feya xutubə "Əl-Məhlinin təfsirinə görə ə, cənnətin adıdır və ya xutda cənnətdə böyük bir ağacın adıdır." Ona görə Peyğəmbər sallallahu alayhi və sallam belə bir dövrdə bir insan dinindən möhkəm yapışanları və əsla dünya fitnə və fəsadına, dünya çör-köpünə diz çöküb kölə olmayanları müjdəeləyir cənnətlə və yaxud da cənnətdə ona bəxş olunan böyük bir ağacla. Cənnətdə ona bəxş olunan böyük bir ağacla. Ona görə əsl başarlı müsəlman o müsəlmandır ki, əsl udan və qələbəç alan o müsəlmandır ki, nəfsinə təslim olmuya Şeytana təslim olmaya, Allah'a, Allah istəyən kimi ibadat eləyə, ta ölüm ona gəlib çatanə kimi. Və Peyğəmbər sallallahu alayhi və sallam səhab belə olan, hal belə olan insanları cənnətlə müjdələyir. Hal belə olan insanları cənnətlə müjdələyir. Ona görə müsəlman çalışmalıdır. Dinini Allah istəyən kimi yaşasın. ve dinini yaşayarken Allah Azze ve Celle yakınlaştırası emel eliyerken insanların ne övgüsüne ne mezemmetine fikir vermesin. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur ki eğer sen insanların çoxuna itaat eylesen yer yüzünde onlar seni hak yoldan azdırarlar. Sana eğer bir insan bu dini yaşayırsa Allah'ın ve onun Rasul diyeni kimi o öyle düşünmesin ki Onun yolu gül çiçəyinə səpilmiş olacaq. Və yaxud da o güllü çiçəkli bir tarlada, bir mənzərədə ə, xoş halla yeriyib, yeriya-yeriya və yaxud da sona qədər belə gedə biləcək. Xeyr. Bu dəvətin yolu haqq İslamla getməyin yolu o qədər də asan deyil. Böyük səbir lazımdır, böyük təhammül lazımdır, hətta insan aləmlərin Rəbb-i olan Allahı qovuşana kimi. Madəm ki haqq yoldasan, Sana istihza eden, sana gülen, seni gözden salmağa çalışmak isteyen, sana böhtan atan, sana iftira eyleyen, seninle alay eyleyen, hatta senin zatına, senin maneviyatına ve senin e, hatta böyle diyelim bedenine zarar vermək isteyenler de olacak. Ona göre sen bir Müslüman kimi bunların hiçbirine fikir verme. Hasbiyallahu ve ni'mel vakil. Nə'məl Məula və Nə'məl Nəsir diyərak yoluna davam elə. Yəni Allah mənə yetər, o gözəl qoruyucudur, o gözəl vəkildir. Və unutmayın ki, qardaşlar, kim Allah Azzə və Cəllanın dininə Allah istəyən kim yaşayarsa, Allah Azzə və Cəllə onu özü müdafiə eləyəcək. İnsan yaşadığı bir dövrdə, dünyadaykən, həyatdaykən məzəmmətə uğraması, təhqir olunması Və yaxud da insanlar ona onu küçümsəməsi, ona dürbə-dürbə adlar qoşması, bu demək deyil ki, Allah onu müdafiə etmir. Bu demək deyil ki, o insan ə, doğru yolda deyil. Elə deyil, bəzən bunların hamısı insanın ucalması üçün Allah qatında bir imtahan olur. Ona görə insanların məzəmməti, nə səni yolundan azdırmasın və yaxud da insanların səni ələ salması, səni qəribə kimi görmələri səni haqq yoldan əsla yayındırmasın. Sələflərimiz, bu haqq yolda gedən insanlar həyatda ikən çox sıxıntılara məruz qalıblar. Əhməd ibn Həmbəl, İmam Abu Hanifa, İmam Malik, İmam Şafiyyə rahmehullah, Şeyxülislam ibn Teymiya, ibnəl-Qayyim böyük alimlər öz yaşadıkları İslam aləmindən böyük tacizlərə, böyük əziyyətlərə, sıxıntılara məruz qalıblar. Lakin Allahu Əzza və Cəlla buyurmuşken "Vel aqibatu lil muttaqin". Sonuç təqva əhline olub həmişə. İnəllah yudafəə anəlləzīn əmənə. Allahu əzə vəcəllə həqiqi iman edənləri müdafiə eləyir. Ona görə bizlərə lazım olan qardaşlar, ixlasla, imanla, səbrlə dinimizi, imanımızı, şəriətimizi yaşamaqdır. Allahu əzə vəcəllədən diləyirəm ki, bizləri eşdə faydalanlardan etsin. Bu dünyada mömin olaraq yaşayıb, huzuruna da mömin olaraq köçmək nəsib eləsin və bizi axirətdə peyğəmbərlərlə, sıddıqlarla شاهد لا الله عز وجل حشر إلى سن الله أعلم وصلى الله وسلم وبارك على نبينا محمد